Yeni cərrahi texnologiya yaralardakı bakteriyaları aşkarlaya və infeksiyaların qarşısını vaxtında almağa kömək edə bilər. Los Angeles-dəki Cənubi Kaliforniya Universitetinin rəhbərliyi etdiyi yeni araşdırma göstərib ki, portativ fluoresan işıqlandırma ilə yaranan 10 gizli bakteriyadan 9-u aşkar edilir. Cərrahi əməliyyatı keçirən insanların 5%-ində infeksiya inkişaf edə bilər ki, bu da orqanizmin bərpa prosesini ləngidir və təhlükəli araşdırmalara səbəb olur. Bəzi bakteriyalar insan gözünə görünmür, buna görə də həkimlər yara müalicə edərkən onları nəzərə almaya bilər. Tədqiqatın nəticələri Advance in Wound Care tibbi jurnalında dərc olunub. Fluoresan görüntüləmə xüsusilə molekul light kimi cihazlardan istifadə edərək diabetik ayaq xoraları kimi xroniki yaralarda bakterial yükü aşkar etməkdə əhəmiyyətli olacaq. Tədqiqat qismən Milli Sağlamlıq İnstitutları, Milli Diabet, Həzm və Böyrək Xəstəlikləri İnstitutu və Milli Elm Fondu tərəfindən maliyyələşdirilir.